Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Avropa İttifaqı bir aydan sonra Ermənistana yeni müşahidə missiyası göndermek niyetindedir. Bu dəfə müşahidəçilərin fəaliyyəti 2 ay deyil, ən azı 2 il davam edəcək. Türkistan AS xəbər verir ki, bu barədə Azadlıq Radiosu öz mənbələrinə istinadən bildirib. Qeyd olunur ki, ötən həftə bu layihə Avropa Şurasının Siyasət və Təhlükəsizlik Komitəsi tərəfindən qəbul edilib. Dünən isə layihənin müşahidə missiyaları ilə məşğul olan əsas struktur, Antiböhran İdarə Etməsi üzrə Mülki Məsələlər Komitəsi tərəfindən təsdiq edildiyi bildirilir. Üstəlik, ötən ilin oktyabrında Ermənistan-Azərbaycan sərhədində yerləşdirilən 40 nəfərlik qruptan fərqli olaraq, bu dəfə Avropalı müşahidəçilər Ermənistanın bütün ərazisində müşahidə missiyası həyata keçirəcək. Əvvəlki missiyada olduğu kimi və bu dəfə də müşahidəçilər silahsız olacaq. Nə qədər müşahidəçinin gələcəyi hələlik rəsmi olaraq açıqlanmayıb. Bununla belə Kivin məlumatına görə yeni missiyaya 200-ə yaxın Avropalı mütəxəssis daxil olacaq. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.